Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Bugünkü videonun adı deməli Bitcoin'de baş verən, günlük olarak baş verən crashləri və rallini necə əvvəlcədən təyin etmək olar. Zaten siz bilirsiniz, yəni Bitcoin'i analiz etmək üçün birbaşa olarak Bitcoin'e təsir edən amillər var. DXY'dı, doların indeks dəyəridi və S&P 500'dü. Yəni bunlar ikisinə baxaraq biz Bitcoin'in nə vaxt düşəcəyini, nə vaxt qalxacağını zaten bunlara görə proqnoz edirik. Səbəbini əvvəlki videolarda açıqlamışam, yenə də açıqlayım. S&P 500 40 trilyonluq bir indeksdi. Təbii ki, yəni bu belə ki, total kripto market cap heç 1 trilyon deyil, hal-hazırda 1 trilyon altındadır. Haradasa 1 trilyon civarındadır. Təbii ki, yəni dominant S&P 500-dür dünyada və S&P 500 hansı istiqamətə gedirsə, yaxşı istiqamət, yuxarı istiqamətə gedirsə, deməli bazar əhval ruhiyyəsi yaxşıdır və bu zaman kriptolar qalxır, Bitcoin qalxır əsas olaraq. Yox, əgər aşağı gedirsə, o zaman Bitcoin düşür. Əksin olaraq, DXY isə doların indeks əyri isə qalxdığı zaman nə zaman olur? Dollara tələb çoxalır, cəmaat kəşə keçir, cəmaat dollar alır. Bu zaman dollar aldığına görə səhimlər və yaxud da digər alətlər düşür. Eyni zamanda da Bitcoin düşür. Okey. İlk növbədə mən sizə deyim ki, yəni mən bilirsiniz ki, ekranı hər dəfə bir neçə yerə bölürəm. Baxın, görə bilərsiniz. Əsasən bizə üçlü bölgü lazım olacaq burada. Bu da ki, deməli TradingView-nun mən bilən pulsuz versiyasında yoxdur. Pullu versiyasında var. Baxın, burada pullu versiyasında 14 dollar aylıq olan, deməli heç burada bölməyi var. Bundan layihət. Okey, 2 dənə. 2 bölgü 14 15 dollarlıq paketdə, yəni bunlara aiddir. 5-ci qatır əlavə edə bilərsiniz, yəni daha çox yox, limit var. Ekranı 2 yerə bölə bilərsiniz. 20 serverdən server side alerts, yəni notifikasyonlar gələ bilər, ad free falan filan. Yəni başa düşürəm, yəni bunun pulsuz versiyasında çox şey yoxdur. Amma çox yaxşı olar ki, əgər siz ciddi şəkildə belə deyək, heç olmasa nə bilim 2000, 3000, 4000 dollar depozitiniz varsa, yəni Binance-dan söhbət gedir və yaxud da başqa deməli brokerlərdə. Siz mütləq şəkildə TradingView-nun premium paketini əldə eləməlisiniz. Çünki orada 25-ci qatırdır, 8 qrafikdir, eyni chartda və yaxud da və digər şeylərdir. Okey. Yəni mütləq şəkildə bu lazımdır ki, özünüzü inkişaf elətdirəsiniz. Yəni başqa məsəl üçün MetaTrader kimi proqramlardır, nə bilim, sonra ya orada analitika aparmaq düzgün deyil. Yəni düzdür, qədimlər biz həmişə orada aparmışıq, amma daha bunun müasir variantları çıxıb daha yardımcı olur, belə deyək. Okey. Keçək biz, deməli. Keçək biz Bitcoin'in analitikasına daily qrafika qoyuruq. Bunu ax hissədə iki dəfə basaraq indikatorları hide edirik, yəni gizlədirik. Bizə hal-hazırda indikator lazım deyil, çünki biz sırf şama baxaraq analiz etməyə çalışacağıq. Yəni deyək ki, insan heç də bilmir, indikator bilmir, bilmir bu indikator necə işləyir. Təbii ki, bu indikatorları kitabdan oxumaqla bu belə olandı, belə olur. Hələ şey yoxdur. Bu sırf praktikidir. Yəni gələk siz izləyəsiniz bazarı. Bazarı izləyəsiniz, bu indikatorlar zaten signal verəndə o demək deyil ki, 100% işləyir. Yəni hələ bir qayda yoxdur. Sadəcə olaraq sizin praktikanızdan ucu irəli gələrək siz artıq temaları tutacaqsınız ki, nə nədir. Bir də çalışın ki, bir çox indikatordan istifadə eləyəsiniz ilk növbədə, yəni hamısını sınayasınız, daha sonra filtr eləyəsiniz. Filtr eləyib gətirib özünüzə uyğunlaşdırasınız. Belə. Sırf texnik analitikadan burada söhbət gedir. Təbii ki, mən bu indikatorlardan istifadə edirəm. Bundan əlavə də indikatorlar var. Onlar isə bu qrafikdə yoxdur, digər monitordadır. Okey. Başlayaq belə. Biz deməli qrafiki 3 yerə bölürük. 3 yerə bölürük. Baxın. 3 yerə böləndən sonra deməli hamısına sadəni seçirik. Yəni sadə seçək. Bunu da sadə seçək. Alt baxın bura basmaqla birinci 3 qrafik seçəndə burada simvol seçsək üçündə də eyni simvol olacaq. Baxın mən məsəl üçün burada DXY seçsəm üçündə də DXY olacaq. Bu bizə lazım deyil. Bizə lazımdır nə? Bizə simvol yığışdırmaq lazımdır. Interval eyni olmalıdır. Hamısında daily, məsəl üçün bura daily yazanda, tam ki virgül daily yazanda hamısında daily olsun. Və yaxud da virgül 4 saatlıq yazanda hamısında 4 saatlıq olsun. Bizə bu interval və crosshair bölmələri göy rəngdə olsa bəsimizdir. İndi gəlirik qrafika. Qrafika gəlirik, basırıq Liboy qrafikin hissəsində, ax hissəsində və yaxud da öz hissəsində
alt ereleri, yani bu 30 durur grafiği, yani eynidir. Burada da alt ereleri, burada da alt er. Alt plus er. Konukasını istifade edirik. Birinci grafikte gəlin seçək Bitcoin'in özünü. Okay. Yani Bitcoin'in iki cür aletini seçə bilərik. Bir seçə bilərik indeksini, yəni bilim binası olanı, bu 6 bazarda işləyir. Bir də Forex üçün seçə bilərsiniz. Hansı ki burada Bitcoin'in 6 bazar dataları yoxdur. Bitcoin ancaq 5 günlük dataları var. 1-dən 5-ci günə kimi. MetaTrader'da necədir Forex'da aletlər və yaxud da S&P 500'da. Gəlin biz bu grafikini seçək. Yəni 6 bazarda olan grafikini. Baxın Bitcoin. İkinci yerdə seçirik DXY. Üçüncü yerdə seçək S&P 500'ü. Deməli, birinci yerdə Bitcoin, baxın burada görə bilərsiniz. İkinci yerdə dolar indeks səyridir. Daha sonra S&P 500'dür. S&P 500, US 500 yazılır. DXY və Bitcoin. Seçirik daily grafiki. Okay. Burada yuxarıda, baxın. Gözünüz yuxarıda biraz qaçıb crosshair'da, yəni bu qara xət. O nəyə görə olur? 6 bazarlara görə olur. Əgər biz burada Bitcoin USD o anda da seçsək, baxın o anda. O anda Forex brokerdir. O anda da seçsək hələ bir şey olmayacaq. Baxın görürsüz, çünki yuxarıda 6 bazarlar yoxdur. Burada da 6 bazar yoxdur. Yəni 5 günlük qrafikdir. Görürsüz, crosshair qaçmır. Amma mən bu nəyə görə burada Bitcoin tam seçirəm? Çünki 6 bazar Bitcoin'in reaksiyalarına baxacaq biz. Yəni bazar 5-ci gün bağlanıbsa, hansına streyan bağlanıbsa 6 bazar Bitcoin indir. 6 bazar vaxtı mən sizə deyim, şənbə bazar günləri Bitcoin kör olur. Kör. Rəsmən xəbərlərə görə. 6 bazar nəsə xəbər çıxsa, yəni kripto ilə bağlı, məsəl üçün El Salvador Bitcoin zadaldı, hə, onu da qalxa bilə bilər. Amma sırf texniki olaraq və sırf fundamental olaraq Bitcoin kördür. Bitcoin heç nə görmür. Çünki niyə? Çünki S&P 500 bağlıdır, DXY bağlıdır. Bitcoin öz başına hərəkət edə bilməz. Ancaq 5-ci gün bazar bağlanışı olaraq, Amerika bazarı gecə saat 1-də bağlanır, DXY ilə gecə saat 1-də bağlanır. Orda nastreyni necə bağlanıb? Məsəl üçün, yaxşı mı bağlanıb, pis mi bağlanıb? O nastreyni etkilənərək 6 bazar Bitcoin hərəkət edir. Ona görə 6 bazar çox da Bitcoin ilə trade eləmək o qədər düzgün deyil. Mən şəxsən kör oluram, mən görə bilmirəm nə baş verir bazarda. Okey, başlayaq, deməli, crashlara baxaq. Gəlin Bitcoin'in, deməli, zoom out elə burada. Görək, hansı həddə gətirək. Hə, zoom out ehtiyac yoxdur, alt ərəliyə görəm. Hə, mart ayı, okey. Gəlin bura baxaq. Baxın, Bitcoin'in, gəlin, crashına baxaq. Bu ilin crashlarını analiz edəcəyik. Yuxarıdakı grafika, gəlin mən bunu zoom eləyim. Baxın, yuxarıdakı grafik. Birinci crasha baxaq, yanvar ayında olmuş crashdır. Yəni, düzəsən, yanvarın əvvəldə olub. Okey, gəlin yanvarın əvvəlinə baxaq. Deyək ki, bu, gəlin bura bir dənə xət qoyum mən. Biraz analiz, yəni biraz dərs fasondur bu. Bizim bugünkü videomuz, yəni çox adam deyirdi ki, dərs fasonu elə düzdür, yəni çox da şeylər bilmirəm, yəni sizə kömək olacaq yoxsa yox, sadəcə olaraq mən özüm necə eləyirəmsə onu sadəcə olaraq sizə göstərmək istəyirəm. Bu 2022-ci ilin yanvarıdır və deməli, baxaq, məsəl üçün bu crash götürməyə elə götürək yanvarın 20-si baş verən, yanvarın 17-sindən, yanvarın 21-inə kimi Bitcoin, baxaq nə qədər düşüb, Bitcoin düşüb 25%. 43.000-dən, baxın, sağ tərəfdə göy rəqəmlərlə görə bilərsiniz. Baxın, bu hissədə 43.000-dən 32.000-ə, yəni 11.000 və 25% elib bu. Və bu düşüb 18 yanvardan 22 yanvara kimi. Gəlin, buranı da mən bir dənə belə qırmızılıyım ki, bu da hissə qalsın. Okey, altı basıb saxlayırsınız klaviaturada. Üstünə klikləyirsiniz. Oy, sorry. Ha, söz düzünə. Klikləyirsiniz, qayıdır yerinə. Və girmək üçün də bu qrafika altı basıb saxlayırsınız, klikləyirsiniz. Klikləyirsiniz, okey. Okey, buranı qırmızıladıq. Yaxşı, buranı qırmızıladıq və baxaq ki, bazarda nə baş verib. Bu, deməli, gəlin bu günləri yenə də yadda saxlayaq, hansı gündən başlayıb kraş. Dəqiq olaraq 19 yanvardan düz 22 yanvara kimi. 19, 20, 21, 22 yanvar. Okey, bu yadda saxladıq. Gələk doların indeks dəyərinə. Zoom elədik, baxaq görək nə baş verib. 19 yanvardan 20 yanvara kimi. Okey, gəlim onu biraz belə zoom eləyək. 19 yanvar nə baş verib? 19 yanvardan, axa, bu artıq 14 yanvardan başlayıb qalxmağa. 19 yanvardan 22 yanvara kimi
Doların indeks dəyəri çox da ciddi qalxmayıb. Yəni baxa bilərsiniz ki, əvvəli yanvarın 14-də biraz qalxış olub, amma deməli doların indeks dəyəri 19 yanvardan 22 yanvara kimi baxın, flat gedib. Baxa bilərsiniz 19 20 21 22. Heç 22 olmayıb. 22 olmayıb çünki niyə 22 bazar günə düşüb. Okay? 21-i 5-ci gün olub. 24-ü 1-ci gün. Belə görək. Yəni bir gün çıxırıq bazar günü. Deməli 22-si bazar günü yox, 22-si olub 6-cı gün. Niyə? Çünki baxın, burada 21-dən sonra 24-ü gəlir. 21-i 5-ci gün isə 22-si 6-cı gündür. Hopsun, uzaq getməyə. Yəni flat gedib. DXY flat gedib. Amma Bitcoin 11 min düşüb. Okay. DXY flat gedib, amma yenə də deyirəm, bura diqqət eləyin həmişə. Biri var, qrafik belə düşür, flat gedir. Okay. Okay. Bir də var ki, qrafik qalxır, flat gedir. Ya bu əvvəli önəmlidir. Əvvəli önəmlidir, okey? Yenə də deyirəm, baxın, bu qrafik qalxıb, görsünüz 18 yanvarda qalxıb, daha sonra flat gedib. Yəni, bu düşüb flat getməyib. Bu qalxıb, əvvəlki 2-3 günə baxın, qalxıb flat gedib. Yəni, artıq dolar indeksləri qalxıb flat gedir, okey? Həmişə elə olur, qalxıb flat gedəndə böyük ehtimal davam eləyir, okey? Və yaxud da düşüb flat gedəndə davam eləyir. Ya bunu nəzərdə saxlayın, qalxıb flat gedəndə davam eləyir. Okey. Sorry. Okey, doların indeksləri, ya bunun loqarifmik qoyaq, eyni şey göstərir. Da loqarifmik eləyək bunu. Ya bunu da loqarifmik eləyək. Loqarifmik eləyəndə qiymətlər daha rahat görsənir. Uzaqdan zoom out eləyəndə yaxşı görsənir. Okey, doların indeks dəyəri flat gedib və nisbətən bahalaşıb deyək. Gəlin biz 18-dən düşüb. Okey, yəni doların indeks dəyəri əvvəlki günlər nisbətən qalxıb. Nə qədər qalxıb? Heç bu. Başı bunlar az qalxırlar da, heç əvvəlki günü götürsə heç 1% qalxmayıb. Flat zamanı isə 95-46-dan 96, heç 96 olmayıb. Yəni çox mizerlə, balaca bir artım var, amma üzü yuxarı doğru. Çünki zaten əvvəlki yuxarı doğrudur, okey? Gələk bura. Əsas məsələ S&P 500-ə. S&P 500-ə. S&P 500 bəs nə edib? Daily qrafikdədir. Gəlirik hissəyə yanvarın 13-dən artıq. Yadınızda deyil, dolar indeks dəyəri 14-dən başlamışdı qalxmağa. Baba buna təsir edib və nə baş verib? 18, 19, 20, 21, 22. Baxın, şama baxın. 22-nin şamına baxın. Zoom edeyim. Hammer deyirlər də buna. Tapor, çəkic. Çəkic, yəni bilirsiniz ki, yəni mən istifadə eləmirəm, amma şam analizi, candlestick, Japanese candlestick, Japon şamlarında sadəcə olaraq baxsanız, düzdür, çox trader belə baxmışam, analitiklər divarın arxasına belə vururlar bu boyda, bu olanda bu olur, bu boş şeydir onlar. Prosta tak deyirəm ki, yəni istifadə eləyirlər də indi, niyə uşaqdırlar, xətirlərinə dəyməyək. Okey, baxın, 19 yanvardan, bizə dedik 19, 20, 21, 22, 19, 20, 21, okey, 21, baxın, 21 görün harda bağlanıb, 21-i 5-ci gündür, 21-i 5-ci gündür və 24-ü açılıb bazar şaqqaq. Görsünüz necə? Böyük bir şey olub. Nəyə görə? Çünki bazar yıxılırdı. 5-ci gün bazar bağlandı deyə, diyandı. Camaat investorlar ürəyə partdı. Qabala düşür. Ya bu çəcək və açılan kimi zap. Buna baxın. Bu şamın uzunluğuna baxın. Səbəb məcanım. Bu şamın üstünə gəlsək, yuxarı hissədə baxa bilərik. High olub 4453, low olub 4213. Daily qrafikdə. Yəni bu günlük olaraq S&P üçün 5% fərqdir. Böyük bir rəqəmdir. Böyük bir rəqəmdir. 5% dəyişim S&P üçün. Zarafat deyil. Sizə zarafat gəlməsin. Çünki S&P 500-ün market cap-i 40 trilyondur. Siz səsə bilin 5% oynamağı 40 trilyon 10% eləyir 4 trilyon. Düzdürmü? 5% eləyir 2 trilyon. Ya 5% S&P 500-ün düşməyi və yaxud oynamağı 2 trilyon oynamaq deməkdir. Ya kriptonun total market cap-i elə 1 trilyondur. Başa düşürsünüz, yəni günlük olaraq S&P 500-ün 5% oynamağı, yəni 40 trilyon şey götürürəm də, yəni qırağın bucağını yuvarlaqlaşdırıram. Yəni S&P 500-ün 5% oynamağı 2 trilyondur. 2 trilyon. Total market cap nə qədərdir? 1 trilyon altındadır. Okey. Yəni demək istəyirəm ki, baxın da, yəni fərqi baxın. Bitcoin balaca bir şeydir. Okey, gələcəkdə böyüyəcək falan filan. Faktdan danışırıq. Gələcəkdə bəlkə heç mən olmayacam Bitcoin 100 min olanda. Okey. Bu belə. Nə baş verdi burada? Nə baş verdi burada? Baxın. 18 yanvarı saymıram da, xətirə dəymirəm. 19 yanvardan düşüb də Bitcoin, düzdürmü? Baxın, 19 yanvardan bu hissədə görün nə baş verib. Gəlir bura. Buradan saysaq. Görün nə qədər düşüb Bitcoin, S&P 500. Baba, düz bu bura kimi saysaq 8.33%. Katastrofik rəqəmdir S&P 500 üçün. Yəni 4 trilyona yaxın bir rəqəmdir də, yəni 4 trilyon dolar düşüb də, yəni. Yəni S&P 500-dən 4 trilyon dolar qopub.
Yani ona göre de ne baş verip, ona göre de ne baş verip Bitcoin'in ürəyi gedib. Baxın baba gəlirəm bura. Yenidir bırak Alt R eləsə. Ha, dola getdi. Alt R, Alt R. Baxın. Bu isə flat gedib dollar indeksi. Hələ dollar indeksi əsəbləşib qalxmaq istəmir bax. Okay. Flat gedib. Flat gedib və nəticədə nə baş verib? İndi deməli nədir? Bitcoin'in düşməyinə əsas amil deməli çox hissədə, çox ehtimalla, çox belə deyək də, şeylər nəzərə alsaq, S&P 500 dəyişdirir. Daha sonra dollar indeks dəyəri. Hə, əgər dolların indeks dəyəri burada S&P 500 belə düşəndə düz dollar indeks dəyəri də paralel olaraq retki düşür. Çox nadir hallarda olur. Yəni bazarda zaten 100% heç nə yoxdur. O demək deyil ki, dollar indeks dəyəri qalxdı S&P 500 çıxdı. Elə şey yoxdur. Yoxdur. 90% ehtimalla, 95% ehtimalla danışmaq olar. 100%-dən yox. Okey, S&P 500-ün ürəyi gedib. Okey, o ürəyi gedib də bunun. Ürəyi gedib avtomatik olaraq dollar indeks dəyəri əgər düşsəydi, onda Bitcoin məncə bu qədər yıxılmayacaqdı. Az yıxılacaqdı. Dollar indeksləri qalıb yerində fikirlər deyir, özü bilərsiz. Neytralam mən. Flatdir də fakt. S&P 500 yıxılan kimi Bitcoin ürəyə gedib. İndi siz təsəvvür edin, mən yenə deyirəm, resesiya başlamayıb. Deyəcəksiniz, amma yenə də başladı. Abala, resesiya başlamayıb. Rəsmi olaraq başlamayıb. Resesiya başlasa, indi S&P 500 3885 bənd səviyyəsindədir. Abi 7-3000 bənd səviyyəsində, 2500 bənd səviyyəsində düşsə, bu Bitcoin nətər tuzu bunda yaxud da altcoin tuzu bunda yaxud da. Okey də qalxsın, lap qısa müddətli qalxsın Bitcoin 20.000-də. Okey də. Ki gözümüz aydın olsun 30.000. Abi mümkün deyil. Mümkün deyil, özünüzü aldatmayın. Yenə də baxıram, dünənlər bir tane Türkiyə uşaqları göndəriblər mənə. Manyak oğlu manyak deyir alın, əl çək də. S&P 500 resesiyası da, əl çək də özünü aldı. Camaatı ilə aldırırlar. Okey. Təbii ki onlar bence agentlərdir bence 100% onların yani Satoshi özü yəqin pul verir onlara ki nəsə çünki mümkün deyil yani tupoy adam baxıram ki 7-8 ildə analiz edir yani sən necə görməyə bilərsən ki bu resesiya başlayır neyse əsəbləşməyib gedək dalışə okey gəlin belə eləyək bu birinci birinci crashımızdır bu il ki götürək qalılaşdıraq şey üzeri crashın da rəngini eləyək gəlin göyrək deyilək seçilsin də rəng deyilək göyrək de okey. Bu birinci crashımızdır. Okey. 1-1. Gəlin gedək daha sonra deməli Bitcoin'da burada rally başlayıb. Okey, düşəndən sonra dibə vurandan sonra Bitcoin'da rally başlayıb. Təqiq olaraq rally. Baxın bir dənə. Mən bir dənə bunu iki yerə bölüm doların indeks dəyərindən. Okey. S&P rədd elədi hələlik. Baxın burada nə baş verib? Buranı zoom eləyim bir dənə. Mən buranı da zoom eləyim. Yaxşı. Ne deyə belə logaritmik regulyar qoyma yoxsa eyni şeydir. Okey, onu qaldıram bura sizin üçün belə qəşəng görək bunu. Bu flat getdi, bu ürəyə getdi. Baxın, dollar indeksləri qalxdı. Baxın, çox diqqətlə baxın. Bax bu qalxıb dollar indeksləri. Bitcoin ürəyə getməlidirsən, düzdürmü? Amma Bitcoin ürəyə getməyib. Bitcoin ürəyə getməyib də. Yəni dollar indeksləri qalxır amma Bitcoin ürəyə getmir. Baxa bilərsiniz. Oxlara baxa bilərsiniz, baxın. Bitcoin deməli dollar indeksləri 0.60% qalxıb, Bitcoin isə paçıda yerində qalıb, 0.37% minus. Daha sonra bir dənə qalxıb dollar indeksləri və Bitcoin bu dəfə bahalaşıb. Bahalaşıb, okey? Yəni bu siqnaldır. Bu nəyə siqnaldır? Bu ona siqnaldır ki, 2 gün daha badal dollar indeksləri qalxıb, Bitcoin amma vecin almayıb onu. Bu o deməkdir ki, artıq Bitcoin oversold-dur. Yəni, Bitcoin dibi sayılır. Yəni qısa müddətli üçün. Yəni investorlar artıq deyir ki, bunlar da oyana düşməyi istəmirik. Almağa siqnaldır ki, Bitcoin dibə vurub. Qısa müddətdən söhbət gedir. Ha, görürsüz, dibə vurub. Çünki niyə? Dollar indeksləri 2 gün davada qalxır, amma Bitcoin düşmür. Nəticədə nə baş verib? Nəticədə o baş verib ki, daha sonra baxın, dollar indeksləri başlayıb düşməyə və deməli Bitcoin burada bu nisbətən bağlaşıb. Baxın, bu hissədə bağlaşıb. İndi baxacaq əsas dollar indeksləri yox, əsas keçirik S&P 500-ə. Görə S&P 500 burada nə oyun çıxardıb. Aha, gəldi əsas məsələyə. Deməli, S&P 500 deməli bu hissədə baxa bilərsiniz. Baba bu hissədə. Deməli, bu hissədə qalxış baş verib. Deməli Bitcoin-də baxın, mən sizə bir şey deyim. Vapşi həmişə Bitcoin bu ki çox crash baş verir ha. Və yaxud da ciddi rally baş verir. Korrelasiya pozulur. Onu nəzərə alın. O ciddi şəlalə kimi düşüş baş verir. Bax, məsəl üçün Bitcoin-də burada düşüş baş verir. Yəni, bu nə deməkdir? Bitcoin bir gün 11 min, bir gün yaxud da 3 günə
25% değer itirib də yani. Zarafat deyil də. Yani 3-də 1 değer zarafat deyil. 4-də 1 itirib. Və də 4-də 1 25%. 30% olsun lap. Həmişə dibə vuranda korrelasiya pozulur. Korrelasiya bizə əlaqə. Ya dollar indeksləri qalxsa belə Bitcoin düşməyə bilər. Çünki zaten bu bədbaxt bədbaxt olub. Bazar biraz özünə gəlməlidir. Bildiniz nə demək istəyirəm? Ona görə həmişə dibdə və yaxud da pikdə dibdə və yaxud da pikdə Bitcoin-a söhbət gedir. Dibdə və yaxud da pikdə korrelasiyalara çox da ciddi almayın. Okey. Daha sonra nə baş verib? Gəlin burada ciddi bizim alt sezonumuz nə zaman olmuşdu? Alt sezonumuz olmuşdu 15 Martda. Gəlin 15 Marta baxaq ki nə baş verib? Bunu alt R eləyim. Gəlin bura. Buranı zoom eləyək. Okey. Buranı zoom eləyirəm. Buranı. Deməli, burada nə baş verib? Burada deməli, alt sezon başlayıb 14 Martdan yadızadır. Alt sezon olmuşdu, çox qəşəng alt sezon olmuşdu Martda. 14 Martda başlayıb və qutarıb 29 Martda. Baba baba bu hissəni əhatə eləyib. Okey. Bu da alt sezondur deyək. belə. Deməli, alt sezon dollar indeksləri gəlin baxaq nə edib. Gəlin baxaq dollar indeksləri alt sezonda. Alt sezon ilk əvvəllərində başlayıb düşməyə, sonra qalxıb, sonra düşüb, amma çox oynamayıb. Baxın bu hissədə dollar indeksləri flat gedib yenə də. Elə buranın, baba buranın əks versiyasıdır. Okey, buranın əks versiyasıdır. Deməli dollar indeksləri flat gedib, okey. Deyib ki, özünüz bilərsiniz, yəni mən qarışmıram sizə. Qarışmıram sizə, baxaq S&P 500 nəyib. S&P 500-də baxaq, bura baxsaq, görərik ki, S&P 500 rally eləyib. Baxın, rally. S&P 500 kifayət qədər qalxıb. Gəlin görək Bitcoin nə qədər qalxıb. Buradan belə vursaq, qaldırsaq düz, bura kimi 27%. 37 minə 48 minə, yenə də 11 min qalxıb. 11 min düşmüşdü yanvar ayında, bir dəfə də 11 min qalxıb. Çox qısa müddətdə. Gəlin bunun üstünə gələk. Baxın, 17 martdan, 17 martdan deyildi. Buranı düz gətirək. 14 martdan 28 lap dəqiq şamusuna gəlsək, baxırıq. 28%. İyi, burada da bir difference var. 10.550 dollar qalxıb. Bitcoin 15 günə 2 həftəyə arada spotlar olub, yəni o deməkdir ki uçub, arada bax düşüşlər olub, burada baxın düşüşlər olub, o dollar indeksləri diriçələndi ya da S&P 500 düşəndə olub. Hobicim 11.000 qalxıb, nə səbəblə qalxıb? Yəni deyirəm dollar indeksləri deyib özünüz bilərsiniz, S&P 500 isə hansı aydı, mart ayı, hə zaten burada qoymuşuq, mart ayı 14-dündən saysaq S&P 500 isə çox ciddi şəkildə 12% qalxıb. Yəni S&P 500-ün 12% qalxmağı, baxın, Bitcoin-i başdı 30%-ə qədər qaldırıb. Yaxşı, 3 dəfədə elə bir. S&P 500 10% qalxanda Bitcoin 2 qatı hərəkət edir. Onun belə çıxır. Yəni hələlik belə çıxır. Gəl onu sayacağıq. Yəni 12% bu qalxıbsa, Bitcoin 25-30% qalxıb deməkdir. Okey, mart ayından da zaten sonra nə baş verib? Daha sonra nə baş verib? Dollar indeksləri deyən bax bilmirdi zaten. Elə bu səbəblə də deməli gəlin bunu da artıq qoyaq bura. Bunu götürək, kopyasını çıxardaq, gətirək qoyaq bura. Bunun üstünə 2 dəfə basaq. Qoyaq qırağa. Gəlin burası qoyuram, burası biləyim. Daha sonra gəlin Bitcoin-in özünə girək. Görək Bitcoin-də crash. Mənə crash lazım, mənə flat lazım deyil. Budur crash, bu burası balaca olub. Gəlin bu uzun crash-ı analiz edək. Harada başlayıb? 5 maydan 12 may kimi, bir həftəyə. Bir həftəyə kapitulyasiya olub bildiyiniz və Bitcoin nə qədər düşüb? Gəlin bunu belə eləyim mən sizin üçün. Belə. Bitcoin nə qədər düşüb? Gəlin, gəlin bura. 36%. Gəlmişsinə. 36.33% və 14.500 dollar. 15.000 dollar. Bitcoin bir həftəyə 15.000 dollar düşüb. Və 36% bir həftəyə. Ya burada altcoin-dan ana sağlamışdı. Yəqin ki. Okey. 36% yadda saxlayaq bunu. 37% düşüb. Gəlin baxaq ki, biz bəs 5 maydan 12 maya DXY neyib? Gəlin gələ bura. 5 maydan 12 maya. 5 may. 5 may uzun yaşılışam və 12 may. Baxın, elə bu da
yaşıl, kırmızı şamdan sonra yaşıl gəlib, tık yaşıl olub, kırmızı şam olub daha sonra. Yəni bu 13 may, bu sakitləşib. Bu spotdur. Bu dolar indeksi səhəri ya ciddi məncə deyim, yəni doların forex üçün ciddi rəqəmdir bu qalxış məncə. Haradasa 2.51% az deyil. Az deyil. Baxın 102 bənd səviyyəsindən 105 bənd səviyyəsinə kimi başlayır. 3 bənd səviyyəsi balaca bir şey rəqəm deyil. Orada euro dolların anası ağlayıb. 100% avro dolları. 2.51% dolar indeksləri qalxıb. Okay. Ya bu zaten bu pistir uşu. Ya dolar indeksi qalxıb. Əgər S&P-də düşsə tamamilə əvvəllər nə var idi? Əvvəllər nə var idi? S&P deyib deyirdi ki, özünüz bilərsiniz. Fikirləşir də flat. Burada mı flat getməyib? Ona görə də Bitcoin görürsüz əvvəlkilərdə 25% düşüb. Bunda isə 36-37% düşüb. İndi baxaq görək S&P 500 nə edib. Mən bunu şey eləyim, belə eləyim ki, belə ki bu idi üçüncüydü. Gələk bura. S&P 500 5 may 12 mayda düzdür. Baxın 5 may. Gör S&P 500 nə edib. S&P 500 nə qədər düşüb? S&P 500 12 may. Vah, 10%. 10%. Deməli nədir burada? Nisbət 3'dü də. Baxın keçən dəfə nə idi? 8% düşmüşdü. Bitcoin 25% düşmüşdü. Görürsüz bu dəfə 10% S&P 500 düşüb. Bitcoin 30% düşüb və dollar indeksləri 2.51% qalxıb. Ya Bitcoin anası ağlayıb da. Okey, Bitcoin anası ağlayıb. Belə, bunu da gördük. Bu da deməli. Deməli, burada konkret siqnaldır. Dollar indeksləri qalxıb, S&P 500 düşüb. Ya dollar Bitcoin mələməlidir də. Bu mələmə var, amma bu mələmənin böyük hissəsi qabaqdadır. Bunu görəcəksiniz. Bunu görəcəksiniz. Hamımız görəcəyiz bunu. Okey. Bu gəliri qoyuruq bura. Bunun üstünə iki dəfə basaq. Bunu üçüncü elə prosesə rəqəm kimi edirəm. Yəni çaşdırmasın sizi bu. Aha. Daha sonra nə baş verir? Daha sonra nə baş verir? Gəlin gəlik bura. Deməli burada. Artıq burada qorxu var idi deyə. Baxın bilən bura. Bu hissəyə. Ya, bu hissədə deyə bilərsiniz ki, nizami yaxşı. Sən deyirsənsə. Bitcoin heç nə görsənmir də, rally falan görsənmir burada may ayında. Bax görsən, bu prosa düşüb, ciddi şəkildə düşüb. Biz necə olur? Mən sizə deyim də, düşəndə eyforiya, qalxanda eyforiya dolurlar, amma belə də uçurlar da göydə. Yəni biz pik qiymətlə minimum qiymət, dib qiymətin həmişə yenidirəm də elə bir özündə olmur Bitcoin. Bax elə bir udar knockout yiyib də, burada knockout yiyib də, yəni Bitcoin knockout yiyib. Yəni nə deməkdi? Nə qədər düşmüşdü ya hesabatı? 36% düşmüşdü də. Yəni 15 min dollar düşmüşdü bax burada bir həftəyə. Ya Bitcoin knockoutdadır da. Yəni bir həftə 15 min dollar şey gedər. Zarafat deyil də yəni 30% ailət düşər, düşməz. Ona görə daha sonra nə baş verir burada? Baxın. Burada nə baş verir? Burada gəlin dollar indeksinə baxsaq. Deməli bunu gün yatasa 14 maydan 30 maya kimi 2 həftə elir də. 2 həftə. 14 may, 30 may. Gəlin baxaq. Burada nə baş verib? Uşqamızı götürək. Bunun rəngini dəyişmək olur da bu da yəqin. Necə dəyişirdi bu rəngini? Hə, belə. Onu göy eləyim, qoy. Yaşıl eləyim, yəni yaşıl eləyək. Ay, yaxşı da başa düşdük. Mən silim. Nöqtələrimi silək. Uşqamızı götürək. Burada nə baş verib? Knockout. Bitcoin knockout oldu. Mənfi 15 min dollar. Daha sonra nə baş verib? Daha sonra Bitcoin yaxşı da. Daha sonra hə, daha sonra nə baş verib? Daha sonra Bitcoin Sağ məzələrsən. So. Daha sonra okey. Daha sonra nə baş verib? Daha sonra Bitcoin flat gedib. Flat gedib. Okey. Bitcoin flat gedib amma düşmüyüb. Baxın. Flat gedib hansı qiymətlərdə? 28 min, 32 min. Haradasa faiz olaraq götürsək faiz olaraq götürsək 15%. Okey. 15% flat gedib Bitcoin. Yəni 28 min, 32 min arasında. Gəlin görək bu flatdə digər alətlər nə edə bilər? Ya çox maraqlıdır. Əslində bu flat olmamalı idi. Baxın gələk bura. Hansı aydı? May ayının 15-dən axırına kimi. Gələk dollar indeksinə. Okey. Baxın. May ayının 15-dən may ayının 30-da kimi. Gör dollar indeksinə qədər düşüb. Bir dəmə bax. Bu müsbət bir haldır da. Amma bu müsbət bir haldır. Yəni dolların indeksinin Bitcoin üçün ayanı. Gör nə qədər düşüb bu yetim. 3.53%.
Yəni kifayət qədər çünki burada avro 3-4 bahalaşmışdı dollara qarşı. Okey də, yəni bu düşmə olub. Okey düşmə olub. Gəlin görək S&P 500 inib. Mayın neçəsinə kimi? Skleroz olmuş amma. 13-dən. Mayın 13-dən, baxın 13-dən. Bu hissədən. Görürsünüz S&P 500 burada New Verin olub özünə. Baxın bu bir hissəyə baxın. Görürsünüz bu rally olub. Daha sonra bu gün olub. 18 mayın olub. 18 may yəqin nəsə xəbər çıxıb. Görürsünüz 18 mayda XY inib. Heç balaca bir yaşıl olub 18 mayda. Dollar inib 18 maya. Bitcoin inib 18 mayda. Bitcoin də düşüb. Yəni sözüm ona gətirirəm ki S&P 500 Uverin qalxmayıb. Yəni necə deyim Uverin qalxmayıb. Uverin qalxıb. Bax görürsünüz bu qalxıb. Ancaq və ancaq bu yaşıl böyük an var. 23 maydı bax bu. Bu 23 maydı. Yəni 23 maydan ralli başlayıb. 28 maya kimi, 30 maya kimi. Okey, 23 maydan. Yəni 23 maydan S&P 500 qalxmağa başlayıb. Dollar indeksi isə zaten ölü-ölə gedirdi. Ama burada düşə-düşə isə burada S&P 500 da çox qalxa bilməyib. Yəni əsas S&P 500 isə S&P 500-ün əsas qalxışı başlayıb 23 maydan. Hansı ki baba bu qırmızı şam var, baba bu. Buradan başlayıb S&P 500-ün qalxmağa. Dollar indeksləri düşüb və bu zaman 100% Bitcoin burada nəsə eləməlidir. Baxaq. Hə, 23 bax, baxın. Yenə deyirəm. Baxmayaraq ki bu qalxıb baba burada ən azından 23 mayda olsun ki baba belə bir şey qalxış olmalı idi. Amma olmadı. Amma olmadı. Görürsünüz bax buradan bura qalx. Niyə? Niyə olmadı? Yenə də deyirəm. Çünki hələ investorlar yəqin nəsə fundamental xəbərlərdə olub çox güman ki orada. Digər tərəfdən çox güman ki investorlar deməli investorlar qorxublar almağa. Investorlar qorxublar almağa. Ona görə də deməli qiymət çox bahalaşmayıb. Okay. Daha sonra gəlin baxaq nə baş verib. Daha sonra nə baş verib? Deməli daha sonra Bitcoin'in gəlin crash'ına baxaq. Hansı ayın crash'ıdır? Bu iyun ayının crash'ı. Burada da katastrofik düşmə olub. Gəlin bunu belə eləyək. Bunu qırmızı qoyaq təzədən qaytaraq. Okay. 7 iyun. 7 iyundan Bitcoin düz 18 iyuna kimi 11 gün ərzində. 11 gün ərzində Bitcoin düşüb. Görə nə qədər düşüb? Görürsünüz niyə belə düşüb bu? İndi baxaq mən sizə deyəcəm indi səbəbini bunun. 42%. Bunu belə eləyək. 42% düşüb Bitcoin ya burada baxın. 43,82%. 43,82%. Aha, okey. Deməli belə. Salaq aşağı, okey. Deməli Bitcoin burada 43% düşüb. Başı 50% düşüb. Bu bizim nə deməkdir? Və qiymət fərqinə baxın. 31 mindən qiymət fərqinə bax aşağıda 13 min. Burca əvvəlki 15 min düşmüş daha yuxarıda düşmüşdü. Faiz olaraq azdı da. Burca qiyməti balacalaşdıraq bunun. 13 min bunun üçün böyük rəqəmdir. Yəni 31 mindən düşüb 17 minlərə kimi. Bitcoin. Və bu əslində bu düşmənin belə deyə də ehtimal eləmək olardı. Nəyə görə? Çünki zaten mən sizə yazdım, mən sizə dedim ya burada ki nöqtələri silim. Verim oynuyor. Okey. Baxın bu düşmə var ha. Bu iyun ayında. Bitcoin düşməyi. Zaten burada yadınızdadır. Burada əslində pozitivlik var idi da. Bax burada əslində Bitcoin qalxmalı idi. Amma siz gördünüz ki Bitcoin burada qalxmadı. Deməli dollar indeksləri baxmayaraq ki dollar indeksləri düşdü. S&P 500 bu hissədə qoymamışam bu hissəni. Haradasa belə eləyək. Yaşıl rəngdə olmalıdır. Prosta bu mu? Rəngi yaşıl eləyin. Okey. S&P 500 baxmayaraq ki burada bahalaşıb. Baxmayaraq ki dollar indeksləri burada düşüb, Bitcoin ən azından düşmür də flat gedib. Bu bir siz nəsi? Bu siqnaldır. Bu nəyin siqnaldır? Bu onun siqnaldır ki, Bitcoin o qədər zəifdir ki. O qədər zəifdir ki, yəni S&P 500 bunu qidalandıra bilmir. Dollar indeksləri düşməyə buna təsir edə bilmir. Yəni ucu cəmaat üzgündür. Cəmaat siz necə ucu üzgündür ay da, yəni biabırçılıqdır. Və bu səbəblə elə bir bu axırıncı konturudar idi da bu elə bir. Və bu səbəblə nə baş verdi? Deməli iyunun 8-dən iyunun 18-ə kimi 11 gündə dolların indeks dəyəri, baxın bu hissəyə baxaq.
Heç nə, doların indeksləri bahalaşan kimi, bu da rəngin qırmızı eləyək, və S&P 500 düşən kimi zaten Bitcoin ürəyə gedir. Hələ biz Duolingi, siz Duolingi, bu 17 minə dayanıb. Ya bu 10 minə falan da düşə bilərdi. Ya biabırçılıq ola bilərdi də yanıb. Biabırçılıq. Çünki zaten ne deyirəm, bu yaşıl siqnallara Bitcoin flatlə cavab veribsə, bu deməkdir ki, yox bala, yox. Okey, burada da S&P 500 düşüb, deyə, deməli, dolar indeksdə qalxıb deyib, Bitcoin ürəyə gedib. Okey, gəlin bunu da eləyək. Yaşıl eləyək. Dördüncü. Bunu da eləyək, beşinci. Ya başqa alətə baxmağa ehtiyac var, VIX. Amma əsas bunlardır, əsas S&P 500-dür, okey? Əsas S&P 500-dür. Deməli, gələk bura. Burada nə baş verir? Artıq mən sizə deyirəm, yenə də burada belə dartım gətirim. Burada nə baş verir? Baxın. Zaten burada üzgünlüyüydü. Üzgünçülüyüydü. Bədbaxtlıq idi. Daha sonra Bitcoin düşdü 17 minlərə kimi. Mən sizə nə demişdim? Dibdə. Bitcoin özünü korrelasiyadan apara bilməz. Yəni, aparmaya bilər. Ya şart o deyil ki, təzən burada dolar indeksləri bağlaşın, Bitcoin geçsin aşağı. Hələ şey olmur. Çünki spad olur, dayanır. Spad olur, dayanır. Yox, spad olub, crash olub, dayanmazsa, mümkün bir jəl işləmir də, bir jəl pillədir. Okey? Spad oldu, dayandı. Baxaq görən nə zaman dayandı? Babuşamda dayandı. Babuşamda. Dolar, tormuzda, elə bir sürətlə düşür, tormuz deyir. Yəni, birdən-birə dayanmırsan ki, okey? Gəlin, bana diqqətlə buna baxalıq, gəlin, kere bölüm mən bunu. Ekran kere bölürəm. Baxın, Bitcoin'in dibi hansı gün olub? 20 iyun, 20 iyun bazar günü olub, deyəsən. Baxın, bir dənə. 21, 20 iyun. 18 iyunda, 18 iyun 5-ci gün olub. 5-ci gün. Çünki 20 iyun 1-ci gündürsə, 19 iyun, 5-ci gün. 5-ci gün bunun düşmənin son dibi olub Bitcoin'də. Və baxın, DXY başlayıb flat getməyə. Ya DXY sakitləşib də burada. Baba burada başlayıb sakitləşməyə. Sonra baxın, görün nə baş verir. Çox maraqlı hadisə baş verir burada. Bitcoin dibə düşübdü ya, zaten bundan da dibə gedə bilməz deyə anlayışlar var da. Ah, həm də balinalar alırlar axı. Baxmayaraq ki, doların indeks dəyəri, baxın, qalxıb, özü kifayət qədər qalxıb. Gəlin görə Bitcoin inib, 20 iyundan 15 iyula kimi, başlı bir ay. Bitcoin flat gedib. Bu nəyin siqnalıdır? Siz deyin. Doların indeks dəyəri qalxıb, Bitcoin düşmüyüb. Yəni, bu düşmək sayılmır, bu flat sayılır. Flat. Bu nə deməkdir? Bu o deməkdir ki, artıq Bitcoin oversold-dur. Yəni, oversold daha satılmış, necə deyil, dəyəri aşağıdır. Almaq üçün yaxşıdır. Bu bir siqnaldır. Doların indeks dəyəri qalxıbdır ya, ya burada görsünüz, biz heç bir indikatordan istifadə eləmirəm sizin üçün. Sırf indikator kimi doların indeks dəyərini və S&P 500 analiz edirik. İndikator kimi istifadə edirik ya bunları. Yəni, Bitcoin alət kimi, DXY ilə S&P 500 indikator kimi istifadə edirik. Okey, burada nə baş verib? Bitcoinin qiyməti flat gedib, dolar indeks dəyəri bağlaşıb. Amma Bitcoin düşməli idi. Bitcoin düşməyibsə, deməli, Bitcoin artıq güclüdür. Artıq dibdədir sayılır. Okey? Bu zaman nə baş verib? Bu zaman, gəlin bunu silim, bu normal şəkli çəkim. Bu hissədə belə eləyim. Bunu da rəngin yaşıl eləyəcəm sizin üçün. Yeşil. Bunu da yeşil eləyim. Yeşil. Okey. Baxın. Başa düşdünüz bunu. Bu deməkdir ki, Bitcoin artıq güclüdür. Bitcoin güclüdür. Dibə çox düşüb. Nə baş verib burada? Deməli, doların indeks əyri 15 iyulda yadımda deməyim, yayın ortasında, düz yayın ortasında başladı zəifləməyə. Okey? Zəifləməyə başladı və hara kimi zəifləməyə başladı? 15 avqusta kimi haradasa, bir ay. Bir ay boyunca dolar indeksləri başladı zəifləməyə. Dolar indeksləri zəiflədi və Bitcoin haradasa 17 minlərdən, 18 minlərdən 25 minlərə kimi bahalaşdı. Yaxşı, gəlin bunu göy rəng eləyim. Onu da göy rəng eləyəcəm. Fərqli ssenaridir ona görə. Baxın, sizə balaca gəlməsin.
Bitcoin 17 minlərdən qalxıb o hay 25200 25200 olub 15 avqustda. Və bu 18 iyunda 15 iyun sayaqla bunu 2 aya faiz olaraq götürsək 43% qalxıb. Baxın, yenə də deyirəm. Dollar olaraq baxmayın. Faiz olaraq baxın. 50% qalxıb Bitcoin. Yəni Bitcoinin 50% qalxmağı balaca rəqəm deyil. Hamısını sayırıq da, flat sayırıq falan filan. Yəni Bitcoin 50% qalxıb da, burada yəni deməyin ki, nizam 7000 qalxıb. 7000 axı bir var 40000-dən 47000 olur. Bir də var ki 7000-dən 14000 olur. 7000-dən 14000 olmaq 100%-dir. 40000-dən 47000 olmaq nə bilim 15%-dir. Okay? Faiz olaraq baxın. Belə yenə də deyirəm. Necə ki bu hissədə baxın bu hissədə Bitcoin baxmayaraq ki DXY düşdü, S&P 500 qalxdı, reaksiya vermədi, ondan sonra ürəyi getdi. Eləcə də burada dolların indeks dəyəri qalxmağına baxmayaraq 100% burada S&P-də düşüb. S&P-nin düşməyinə ya da baxarıq görə S&P. Yəqin ki düşmür, bu da flat gedib. Düşdü çünki bu getdi gedərdi. Dollar indeksinin qalxmağına baxmayaraq Bitcoin flat gedib. Okay? Və bu siqnal olub ki Bitcoin dollar indeks dəyəri balaca bir dəyərin kimi özünə gələcək. Bu belə. Gələk S&P 500-ə. Yaxşı başa düşdür. Ha, sorry. 3 yerə bölmüşdük axı. S&P 500 neynəmsən sən burada? Aha, S&P 500-ə baxaq. Deməli hansı vaxtı bu? 16 iyundan 16 iyula kimi. Görək nə edib 16 iyundan. Baxın baba, flat gedib. Baba. Flat. S&P 500 flat getdiyinə görə avtomatik olaraq dollar indeksləri qalxdığına görə, yəni əslində Bitcoin hardasa düşə bilər, amma düşməyib, o da flat gedib. Və bu siqnal olub nəyə? Yenə deyirəm, S&P 500 belə hallarda baxın məsələn, yenə deyirəm, stock traderlar. Belə hallarda əgər siz stokla həm də kriptonla trade edirsinizsə, belə hallarda həmişə kriptoya yox, stoklara yatırım edin. Niyə? Çünki stoklar pozitivdir. Yəni stoklar çox pozitivdir. Yəni ən tez bərpa olunan falan, okey, kripto 100x eləyə bilər, stokla eləyə bilər. Amma qısa zamanda dollar indeksləri çünki baxın, biz siz nəzərdə tuturam. Yəni daha pozitiv olur, daha yuxarı can atır. Yəni qalxacağı həddin maksimuma kimi yaxınlaşır, amma Bitcoin qalxacağının həddi maksimuma kimi yaxınlaşa bilmir. Okey. Gəlin maraqlıdır mənə. Görək. 17 iyundan 16 avqusta kimi Bitcoin S&P 500 qalxıb 19%, 20%-ə yaxın. Görə Bitcoin nə qədər qalxıb? 17 iyundan 43%, bayaq demişdim deyəsən, hə? 43%. Yəni 2x-dan biraz çox. 2x-dan biraz çox. Əgər baxın mən sizə deyirəm, əgər dolların indeksləri baba bu hissədə qalxmasaydı, baba bu var ha. Dolların indeksləri burada, baba burada flat getsəydi, ya qalxmasaydı, o zaman bu flat olmayacaqdı. Bu belə qalxacaqdı, baba belə. Və bura gəlib buradan da belə qalxacaq və Bitcoin 40 minlərə kimi qalxacaqdı. Okay. Ona görə heç vaxt uzun müddət noyabrda Bitcoin 100 min olacaq. Deyə bilmərsən, qardaşım, deyə bilmərsən. Bilmirsən axı özünü necə aparacaq. Okey, mən burada deyirəm. Proqnoz verirəm. Sözümün arxasındayam. Dollar indeksləri 120 bənd səviyyəsindən kim qalxmağını gözləyirəm. Yaxşı, dollar indeksləri 120 bənd səviyyəsindən qalxsa, birdən Bitcoin flat getdi. O bizsiz nə deməkdir? Bax, Bitcoin bu civarda flat getsə, 20000 civarında flat getsə və dollar indeksləri qalxa getsə 120 bənd səviyyəsindən, zaten 120-dən orada kritik həddi. Onu mən sizə göstərəcəm. 120 kritik həddi. Ya 120-dən palibom slide olmalıdır. Bitcoin flat getsə ya bu qiymətlərdə və DXY 120-yə çatsa, DXY oradan fırlansa Bitcoin qalxıb 40000-50000 olacaq. Ya mən sizə söz deyirəm. Ona görə, okey, proqnoz eləyir, proqnoz verməliyik zaten, nəsə deməliyik. Amma hadisələri qabaqlamaq olmaz. Mən ona görə hədd deyirəm. Baxın, noyabrdan düşəndə mən nə deyirdim? Deyirdim, birinci hədəfində 53000, sonra 40000, sonra nəmlən, sonra... Mən birdən demədim ki, noyabrdakı Bitcoin 17000 olacaq. Hədəflər deyə bilərəm, həddlər deyə bilərəm. Amma ora düşəcəyini deyəmərəm axı. Pillə-pillə.
Bəlkə 30 mində yaranan flatdə X-Y-ın qalxmağa bəlkə elə siqnal oldu. Necə ki, burada siqnal oldu. Okey. Okey, belə. Bunları hamısını aydınlatdım sizin üçün. Başa düşdünüz nə deməkdir, nə deməkdir. Baxın, təzələn nə baş verib? 15 avqustdan doların indeks dəyəri Bitcoin deməli düşməyə başlayıb. Çünki S&P düşməyə başlayıb. Və dolar indeksləri qalxmağa başlayıb. Hal-hazırda vəziyyət nədir? Zaten bilirsə hal-hazır vəziyyət nədir? S&P 500 nisbətən bəlkə toparlana bilər. Nə bilim, 4500 seviyyəsində. Deyək ki, Bitcoin də biraz toparlandı. Dolar indeksləri düşdü. Bitcoin hardasa qayım qalxdı. Bura deyək, deyək, 22 min inanmıram da, nə bilim, va belə, belə deyək. Daha sonra, yəni bu düşsə, bu qalxsa, yəni bu da gedəcək aşağı. Çox güman ki. Növbətə 13000, 14000 koridoru. Bu belə. Başqa, deməli, baxım nə yaddan çıxdı, nə yaddan çıxmadı. Başqa belə analiz ehtiyac yoxdur. Siz anladınız da mən nə demək istəyirəm. Daily qrafikdə, əgər sizin pullu versiyaya imkanınız yoxdursa, onda ayrı-ayrı baxa bilərsiniz. Ya 2 monitor qoyun, yan-bayan baxın. 3 monitor qoyun. Prinsip 3 monitor imkan varsa ayda 50 dollar verə bilərsiniz. Amma 1 monitor varsa fərqi yoxdur. Yəni bunu çevirə bilərsiniz. Məsəl üçün qoydunuz bunu bir ekrana qoydunuz Bitcoin-i, baxdınız. Sonra deyəm atdınız bura S&P 500-ə baxdınız, nə nəyə baxdınız. Okay. Yəni bunu eləmək olar. Bu hansı alətdə idi? Bizdə indeksdə idi deyəsən. Okay, indeksdə. Yəni başqa bir əlavə belə yoxdur. Video qatmaq istəyirdim, komoditləri analiz edim, ancaq ondan sonra eləyərəm. Bu qədər, yəni 3 yerə bölüm. Yenə də siz mən bunu baxım, analiz edək. Ehtiyac yoxdur ya da. Yəni zaten bazar açılsın, inşallah birinci gün təzənə eləyərik analiz. Amma çox güman ki, yəni S&P 500 mən hər ihtimalan qarşıb baxım. Hə, S&P 500 hamısını silirəm. Bunların daily grafikdə ola bilsin ki, S&P 500 4500 seviyyəsi deyirəm də. 4500 seviyyəsindən kimi nisbətən bərpa ola bilər. Ha, 21 sentyabr var. 21 sentyabr. 21 sentyabr axşam saat Bakı vaxtı deyirsən, ondadır xəbər. 21 sentyabrda aləm deyəcək bir-birinə. Görək, FED faiz dərəcəsi necə qaldırır? Hə, o çox yardım edə bilər. Ola bilər ki, yəni bu hədd qırılsın. Növbəti hədəflər 4200. Birinci hədəf buradır, ikinci hədəf buradır. Üçüncü ətəf buradır, bura. Əgər dolar indeksləri düşsə, Bitcoin S&P 500-də 100% qalxacaq, elə olsa. Elə olarsa, onda Bitcoin-ə gəlin, baxın. Hansı hətta kimi qalxa bilər, bilən mən onu deyim. Mən silirəm ucu. Yəni, Bitcoin-də kritik hədəf 22.000-dədir, baba, bu hissədədir. 22.000-dədir, baba, bu hissədə. Bunu qırarsa, növbəti ətəf, de baba, buralar olacaq, bu hissə, 25.000. Lap qalın müqamət deyirsinizsə, məsəl üçün, müqamət yaxşı cıra-cıra getdi bu. Ara kim gedəcək? 30 minlər, bu hissə kimi. Okey, videonu videoya qatmaq istəyirəm, sadəcə analiz elədik. 21 sentyabrdan çox şəxsli olacaq, təbii ki, fundamental faktorları qırağa qoymaq olmaz. Biz texniki baxırıq, elə şey yoxdur. Fundamental faktor bazarı çöndürə də bilər, dəyişə də bilər, dəyişmə də bilər. Ona görə belə. Bu qədər, bugünlük videomuz bu qədər. Hamınıza uğurlar.